Düşmənin Azərbaycan xalqı arasında inamsızlıq və çaşqınlıq yaratmaq məqsədi ilə internet resurslarında və sosial şəbəkələrdə saxta fake xəbərlərinin qarşısının alınması üçün yeni sayt yaradılıb. Kütləvi şikayətin təmin olunması məqsədi ilə yaradılan 3wfake.az internet saytı fəaliyyətə başlayır. Belə ki, istifadəçilər sayta qeydiyyatsız daxil olaraq şikayət olunan hesabların linkini bazaya əlavə edə biləcək. Əlavə olaraq, Telegram mobil tətbiqində Fake az botdan istifadə edərək şikayət olunan hesabların linkini bazaya daxil etmək mümkündür.